Salam əziz tələbələr, İslam etiqadı dərsindəyik, əqaid dərsindəyik. Yadınızdadırsa, keçən dərslərimizdə biz imamət bölməsindən danışırdıq və təkvini və təşrii imamət bölmələrindən danışırdıq. Təkvini imamət bölməsini izah edəndən sonra təşrii imamət bölməsinə keçdik. Bunların barəsində mən danışmışdım, xəbəriniz var. Təşrii imamət o deməkdir ki, yəni Allahın təyin etdiyi artıq xüsusi imamlar və bu bölmədə idi. Keçən dərsimizdə isə, sonuncu dərsimizdə isə yadımızdadırsa biz vilayət ayəsindən danışdıq. Həmin o ayə ki, Həzrət Əleyhisselamın rükuda zəkat verdiyi ayədir və onun barəsində təfsilatı ilə danışdıq. Sonra təbliğ ayəsindən danışdıq və təbliğ ayəsinin yanında Qədrxum hədisinə də toxunduq, hətta ikmal ayəsinə də toxunduq. Deməli, təbliğ ayəsində buyurulurdu ki, ey Peyğəmbər, sənə deyiləni çatdır. Əgər çatdırmasan, elə bil Peyğəmbərliyi etməmsən. Bilirsiniz ki, o da həcdən Peyğəmbər gəlirdi. Həmin vaxtı Peyğəmbər bu ayəni oxudu və insanlar da soruşdular ki, hansı sözü çatdırmağı istəyir. Aləmlərin Allahı Peyğəmbər də Həzrət Əlini çağırdı. Və buyurdu ki, mən kimin mövlasıyamsa, bu əli də onun mövlasıdır. İstəyir ki, Allah istəyir ki, sizə Həzrət Əlini özümdən sonra imam və vəli təyin eləyim. Ki, və ondan sonra da dedi ki, ayə nazil oldu. Ayə buyurdu ki, bugün ikmal ayəsi. Bugün sizin dininizi kamil etdim, nimətlərimi sizə tamamladım və din olaraq İslamı sizin üçün bəyəndim. Maidə surəsi 3-cü ayə. Yadımızdadırsa bunu da dedi. Həm təbliğ ayəsi, həm ikmal ayəsi, həm də orada bir hədis ki, Qədrxum hədisidir. Çox məşhur hədisdir ki, keçən dərsimizdə bunun barəsində də ətraflı geniş danışdım ki, 110 səhabədən nəql olunub. Başqa hədislər 3-5 səhabədən nəql olunduğu halda bu 110 səhabədən nəql olunub və çoxlu kitablar yazılıb Qədrxum barəsində və o barədə izahatlar verdik. Və bu cümlənin bir hədisə də toxunacaq. Bura qədər dediklərimiz həm vilayət ayəsi, həm təbliğ ayəsi, ikmal ayəsi və Qədrxum hədisi. Axırıncı hədisimizdə, mənzilət hədisində oxusam, bu Həzrət Əlinin imaməti barəsindədir. Ondan sonra biz keçəcəyik 12 imamın özünləri barəsində, yəni imumi 12 imam barəsində olan ayə və hədislərə. Bura qədər ancaq Həzrət Əlinin imamətinin sübutundadır. Yəni təşri rububiyyətdə demişdik ki, imamların, o 12 Peyğəmbər əhl-i beytinin olan 12 imamın imamətini sübut etmək istəyəcəyik. Hədis və rəvayətlərə əsasən özü də mötəbər olan, yəni həm əhl-i sünnə, həm əhl-i şiə kitablarında mötəbərli hədislərə əsasən, təfsirlərə əsasən. Əvvəl Həzrət Əlidən başladıq. Həzrət Əli barəsində vilayət ayəsini oxuduq. Maidə 55, həmin o rükuda zəkat ayəsi və təbliğ ayəsini oxuduq, maidə 67, sonra ikmal ayəsi, maidə 3 və Qədrxum hədisi. İndi də axırıncı hədisimiz mənzilət hədisidir. Mənzilət hədisi barəsində danışmaq istəyirəm bugün. Mənzilət hədisi barəsində belə deyirlər ki, Peyğəmbər dönəmində Peyğəmbərə xəbər çatır ki, Rum imperatoru Məkkəyə, Mədiniyə hücum çəkir və bir dəfəlik İslam dinini aradan aparmaq istəyir. Peyğəmbər bir qoşun yığdı, qoşun topladı və Ərəbistanın şimalındakı Təbuk adlı bir yerdə onları qarşılamaq üçün getmək istədi. Bu vaxtda Həzrət Əleyhissalamı öz yerində canişin kimi qoydu. Əleyhissalam tarixə əsasən narahat oldu, istəyirdi ki, Peyğəmbəri buyurdu ki, axı mən bütün döyüşlərdə sənin yanında olmuşam, nə üçün məni indi burada qoyub gedirsən? Həzrət Peyğəmbər Səlavatullah orada həmin o məşhur hədisi dedi. Əlbəttə deyəcək ki, bir çox yerdə deyilib, bəzi alimlərin dediyinə əsasən 7 yerdə buyurub, amma biri də ən məşhuru da həmin o Təbuk döyüşünə gedərkən buyurduğu idi ki, həmin o hədis belədir ki, buyurdu ki, ey Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Bir şərtlə ki, məndən sonra Peyğəmbər yoxdur. Məndən sonraki Peyğəmbər deyil. Bax, bu hədisi Əhl-i Sünnətin kitablarının əksəriyyətində də nəql olunub. Səhih Buxaridən, Səhih Müslümdən tutmuş, Sünən İbn-i Maciyə qədər, Sünən-i Tirmiziyə qədər, Müsnədə Əhmədi Həmbələ qədər,
Bütün bu kitablarında bu hadis qeyd olunub və məşhur sahabeler, Peygamberin 20'den çox büyük əzəmətli sahabeler, o cümlədən Cabir ibn Abdullah Ənsari, Əbu Səid Xıdri, Abdullah ibn Məsud və s. sahabelerden nəql olunub və kitablarda sənədləri ilə vardı. Dediğim kimi bu hadisi alimler deyirlər ki Peygamber 7 yerdə başqa-başqa vaxtlarda nəql edib. O cümlədən Məkkədə olan ilk qardaşlıq günündə ki tarix oxuyanlar bilir orada Peygamber hamını bir-biri ilə qardaş təyin elədi. Özü də axırda Həzrət Əli ilə qardaş oldu. Qardaşlıq elan etdi və orada həmin bu hədisi dedi ki, ey Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Bir şərtlə ki, məndən sonra Peyğəmbər yoxdur. Sonra ikinci qardaşlıq əhdi Mədinədə mühacirlə Ənsarın arasında qardaşlıq əhdi olanda orada da Peyğəmbər bu hadisəni buyurdu. Və bir dəfə də bilirsiniz ki, Peyğəmbər məscidinə bütün evlərin qapıları açılırdı. Amma bir dəfə Allah əmr etdi ki, bütün qapılar bağlansın Həzrəti Əlinin qapısından başqa. Və Peyğəmbər həmin əmri eləyəndən sonra təbii ki, bəzi insanlarda təəccüb qalırdı, maraq qalırdı. Peyğəmbər orada da bu hədisi gündəmə gətirdi ki, Əlinin mənə olan nisbəti Harunun Musaya olan nisbəti kimidir. Təbuk döyüşündə getməmişdən əvvəl və 3 dəfə də başqa yerdə Peyğəmbər Salavatullah bu hədisi gündəmə gətirib. Möhtəvası barəsində danışmaq istəyirəm. Onun əhatə dairəsi, ehtiva etdiyi həqiqətlər barəsində danışmaq istəyirəm. Bilirik ki, Həzrəti Musanın vaxtında Harun onun vəsisi idi, canişini idi, vəziri idi. Harun onun bütün işlerini yerini yetirən onun köməkçisiydi. Hətta o Quran ayəsində də Həzrət Musanın dilindən buyurur ki, Həzrət Musa buyurdu ki, və mənə öz aləmdən bir vəzir ver, qardaşım Harunu ki, onunla arxamı möhkəmləndir, onu mənim işlərimə ortaq qərar ver. Və necə ki, Həzrəti Harun Musa üçün vəzir idi, canişin idi, köməkçi idi, Həzrət Musanın sağlığında əleyhissalamda Peyğəmbər üçün belə idi. Bu hadisdən bax bu möhtəva gəlir. Yəni istisnasız olaraq Peyğəmbər buyurur ki, Harunun Musaya nisbəti necədirsə, sənin də mənə olan nisbətin belədir. Bir istisna var, onu da qeyd edir ki, sən məndən sonra Peyğəmbər deyilsən. Yəni məndən sonra Peyğəmbər olmayacaq. Bir istisna var, onu qeyd edir. Ona görə də biz bu şeylərin hamısını oradan anlaya bilərik. Çünki görürsünüz ki, maraqlı yerlərdir. Yəni hədisin deyildiyi yer də yəni önəmlidir. Peyğəmbər qapılar bağlananda buyurur. Bütün məscidin qapıları bağlananda hamı təbii ki orada təəccüblənir. Peyğəmbər buyurur ki, Əlinin mənə olan nisbəti Harunun Musaya olan nisbəti kimidir. Yəni təəccüblənməyin. Əli fərqlidir. Yəni Əli sizin kimi sıradan bir səhabə deyil. Və yaxud da Təbukda əleyhissalam narahat olanda buyurur ki, narahat olma, sən mənim vəzirimsən, canişinimsən, mənim başıma bir iş gəlsə, mənim yerimdə sən olmalısın. Necə ki, Həzrət Musadan sonra Harun oldu. Və bir möhtəva da budur ki, indi dediyim kimi necə Həzrət Musadan sonra Harun onun yerində oldu, onun kürsüsündə oldu. Həzrəti Əli də Peyğəmbərin kürsüsündə olmalıydı. Yəni Peyğəmbər ona işarə edirdi ki, məndən sonra da sən olmalısan, bu sistem sənə təhvil verilməlidir. Başqa bir möhtəva da budur ki, necə ki Harun Musanın dövründə Musadan sonra ən üstün insan idi. Ən üstün insan idi. Əli əleyhissalam da Peyğəmbərdən sonra ən üstün insan idi. Və Peyğəmbər bunları ki danışmışdı onlara, bu hadisələri, bu qissələri danışmışdı. Musanın hadisəsinin filan. Bunlardan müsəlmanların xəbəri var idi. Ona görə də elə hey müsəlmanlara birbaşa yolla və yaxud da dolayısı yollarla, belə yollarla müsəlmanlara bunu anladırdı. Bax bu mənzilət hədisi barəsində idi ki, Həzrəti Əleyhissalamın şənində olan Həzrəti Əleyhissalamın imamətinə daha doğrusu dəlalət edən bir hədisdir. Deməli, Həzrəti Əlinin imamətinə aid biz oxuduq vilayət ayəsin, təbliğ ayəsin, ikmal ayəsin, qədruxum hədisin və mənzilət hədisin. İndi isə keçid alırıq imumi imamət barəsində, yəni digər imamların da imamətləri barəsində və
Və hədis, Quran ayələri və hədislər barəsində oxuyaq. Ayələrdən biri əmir sahiblərinə itaət ayəsidir. Nisa surası 59-cu ayə ki, biz əvvəlki dərslərimizdə də bunu dəfələrlə oxumuşduq. Buyurur ki, ey iman gətirənlər, Allaha, Peyğəmbərə və özünüzdən olan əmir sahiblərinə, özünüzdən olan əmir sahiblərinə itaət edin. Qeydsiz, şərtsiz. Necə Allaha, eləcə də Peyğəmbərə və bu əmir sahibləri kimdirsə olaraq qeydsiz, şərtsiz itaət edin. Allaha, Peyğəmbərə və özünüzdən olan əmir sahiblərinə qeydsiz, şərtsiz itaət edin. Şiə təfsirçiləri, eləcə də imamlar bu ayənin Həzrəti, ümumiyyətlə imamlar barəsində, 12 imam barəsində olduğunu deyirlər. Hətta bir hədisə əsasən, Əl-Əleyhissəlam bu ayədə soruşdu ki, Ulul əmri minkum, əmir sahibi kimdir? Ey Rəsulallah, Peyğəmbər buyurdu ki, onlardan birincisi sənsən və səndən sonra isə 11 övladın. Bu ayə onların barəsindədir. Biz əhl-i sünnətlə olan ixtilaf barəsində danışmaq istəsək, onlardan soruşsaq əmir sahibləri kimdir? Onlar bir neçə. Ən əsas bu məsələni gündəmə gətirirlər ki, əmir sahibləri, yəni İslam dövlətinin, İslam cəmiyyətinin rəhbərləri nəzərdə tutulur. Ancaq biz bir az diqqət eləsək, bir az düşünsək, görərik ki, aləmlərin Allahı bu mütləq əmri İslam ümmətinin, yəni İslam ümmətində kürsüdə oturanlara deyə bilməz. Çünki tarixdən xəbərimiz var ki, İslam Peyğəmbərdən sonra o kürsüdə bir çox layiq olmayan kəslər əyləşdilər, yəni İslam ümmətinin başında bir çox layiq olmayan kəslər əyləşdilər. O cümlədən Yezid, o cümlədən Abbas xəlifələrinin hamısı demək olar ki, imamların qatilləridirlər. Ona görə də biz bu ayənin, aləmlərin Allahı bu istisnasız buyurduğu itayəti heç bir vəclə həmin o xəlifələrə aid eləyə bilmərik. İslam Peyğəmbərdən sonra Peyğəmbər kürsündə oturan, yəni xilafətdə olan xəlifələrə şamil edə bilmərik. Çünki bu əqlimizə də ziddir, bu bizim ümumiyyətlə Allahın hədəfinə də ziddir, dinə də ziddir, belə şey mümkün deyil. Yəni absurd səslənir. Çünki onlar elə işlər görürdülər ki, müsəlmanlar belə onların işlərindən bezarlıq edirdilər. Məsələn, Yezidin elə işləri var idi ki, müsəlmanlar özləri narahat olurdular. Heç vaxt beləsinə insanlar itayət eləyə bilməzlər və aləmlərin Allahı da onlara itayəti deyə bilməz. Əlbəttə, burada çox dərinliyinə getmək istəmirəm. Siz özünüz müfəssəl yazılmış kitablara müraciət eləyə bilərsiniz ki, orada hətta Əhl-i Sünnətin alimlərindən də bu ayəni məhz Peyğəmbər Əhl-i Beytindən olan 12 nəfərə şamil olması barəsində versiyada irəli sürürlər. Amma şiə alimləri yekdilliklə bu ayənin məhz Peyğəmbər Əhl-i Beytindən olan 12 imam barəsində nazil olduğunu deyirlər. Və şiə təfsirçilərinin təbii ki, tutarlı dəlilləri də vardır. Əvvəldə saydığımız Həzrət Əli barəsində dəlillərdən əlavə, məsələn, məvəddət ayəsi buna bir misaldır. Əlbəttə, bunlar barəsində gələcəkdə geniş danışmaq fikri var. Məvəddət ayəsində onlara, ey Peyğəmbər, risalətimin müqabilində, Peyğəmbərə Allah buyurdu ki, onlara denən ki, risalətimin müqabilində əhl-i beytimə məhəbbətdən başqa bir şey istəmirəm. Yəni, bunların deməkdə məqsədim budur ki, yəni şiə təfsirçiləri bu ayənin ancaq əhl-i beytə olduğunu deyirlər ki, Peyğəmbər əhl-i beytində olan 12 nəfərdir və dəlilləri də budur ki, Quran onlar barəsində buyurur ki, ey Peyğəmbər, alimlərin Allah Peyğəmbəri deyir ki, onlara denən. Çünki gələcəkdə geniş danışacaq ki, onlar gəldirə deyir, ya Rasulallah, sən ki, bizə bu qədər əziyyət çəkmirsən, biz bunun əvəzini necə verək?
Peyğəmbər dedi ki, gəlir Allah bunun barəsində bir söz desin. Allah ayə nazil edəcək. Peyğəmbər onlara deyir ki, əhl-i beytimə məvəddətdən, yəni məhəbbətdən başqa bir şey istəmirəm. Əhl-i beytimə məhəbbətdən başqa denən bir şey istəmirəm. Yəni əhl-i beytimi sevir. Başqa bir ayə Əhsab surəsi 33-cü ayədir ki, buyurur ki, siz əhl-i beytdən, Allah siz əhl-i beytdən hər cür çirkinliyi aradan aparıb sizi pakizə qərar vermək istəyir. Ya başqa bir ayə Mübahilə ayəsidir ki, Ali İmran 61. Orada nə baş verdi? Peyğəmbər həmin o xristiyanlarla mübahilə etməyə, qarğış etməyə ki, orada kimin haqlı olduğu bilinsin deyə ki, tarixdən xəbəriniz var. Orada məhz həmin o əhl-i beytini aparır. Bax, bütün bunlara söykənərək şiə təfsirçiləri deyirlər ki, ululəmri münkum, Allah buyurdu, həmin o itayət ediyin əmri ancaq bu 12 imama aid ola bilər. Peyğəmbər əhl-i beytindən olan bu 12 imama aid ola bilər, başqalarına aid ola bilməz. Əlbəttə, digər dəlillər də ki, Peyğəmbərin hədislərindən və Quran ayələrindən də çıxarmaq olar ki, biz gələcək dərslərimizdə bunlara toxunacaq. Burada isə biz əmr sahiblərinə itayət ayəsi barəsində danışmaq istədik. Bu, ümumi imamların hamısına aid olan bir ayə idi. İndi isə hədislərə keçid alırıq. O hədislərdən biri də ümumi imamət barəsində, imamların hamısına şamil olan hədislərdən biri də Səqəliyin hədisidir. Səqəliyin hədisi barəsində yadınızdasa keçən dərsimizdə də demişdik ki, Qədirxumda əlbəttə alimlər buyurlar ki, Peyğəmbər bir neçə yerdə bu hədisi söylüyüb, ancaq ən məşhur yeri Qədirxumda söylədiyidir. Peyğəmbər buyurdu ki, mən həmin Qədirxumda buyurdu ki, mən axırıncı həccimdir, dünyamı dəyişirəm, özümdən sonra sizin aranızda iki qiymətli əmanət qoyub gedirəm. Allahın kitabı olan Quran və itrətim olan Əhl-i Beyti qoyub gedirəm və belə isə baxın görün, mənim sizə olan bu vəsiyyətimə necə əməl edəcəksiniz? Başqa bir yerdə buyurulur ki, Peyğəmbər buyurdu ki, nə onlardan qabağa keçin, nə də onlardan geridə qalın. Başqa bir yerdə Peyğəmbər həmin o hədisi deyəndən sonra buyurdu ki, Kövsər hovuzuna qədər bunlar bir-birindən ayrılmayacaq. Quran və Əhl-i Beyt. Səqəliyin sözünün mənası iki əmanət deməkdir və iki qiymətli şey, iki əmanət və bu hədisə xəlifətin deyirlər, iki xəlifə, yəni Quran və itirət kimi. Ona görə də Peyğəmbər buyurdu ki, bu iki əmanətlə, sizə qoyduğum bu əmanətlə görün necə rəftar eləyəcəksiniz. Və xəbəriniz olsun ki, qiyamətdə Kövsər hovuzuna çatana qədər, bunlar mənə orada qovuşana qədər bir-birlərindən ayrılmayacaqlar. Bunlardan nə önə keçməyin ki, yolunuzu azarsınız, bunlardan da geri qalmıyor. Bax, hədis budur və bu hədis barəsində də yekdilliklə əhl-i sünnət və şiə alimləri bunu yekdilliklə öz kitablarında nəql eləyiblər. Burada kitabın adlarından da gətirib Səhih Tirmizi, Nəsai, Müsnədi, Əhməd, Kənzül Əmalda, Müstədrəki Hakimdə və digər kitablarında bu barədə bu hədisi nəql ediblər. Ki, bunun möhtəvası barəsində də danışmaq istəyirəm. Peyğəmbər nə üçün bu hədisi buyururdu? Çünki Peyğəmbər bilirdi, qeyb elmindən bilirdi ki, özündən sonra hadisələr necə cəryan eləyəcək. Ona görə də bərk-bərk tapşırırdı ki, Quran və Əhl-i Beyt. Quranı, çünki Peyğəmbərdən sonra belə bir hadisə oldu ki, dedilər ki, qərar belə oldu ki, Quran bizə kifayətdir. Hədislərə ehtiyac yoxdur. Hətta Peyğəmbərin hədislərinə ehtiyac yoxdur. Həzrət Əli əleyhissalam Qurana təfsir yazmaq istədi, onu yazdı, gətirdi, onu qəbul etmədi. Dedilər, ancaq Quran, hətta Peyğəmbərin hədisi də olmayacaq. Ancaq Quranın özünü də təfsir etmək lazımdır. Yəni, Quranın bütün ayələri lazımınca təfsir olunmamışdı. Təbii ki, keçən dərsimizdə bunlardan danışırdı. Ona görə də Peyğəmbər bərk-bərk Əhl-i Beyti tapşırdı ki, Əhl-i Beyt onların müfəssiridir.
Əhl-i beyt Quranın müfəssiridir. İnsanlar təkcə Qurandan yapışsa necə tapa bilməzlər. Həm Qurandan yapışmalı idilər, həm Əhl-i beytdən yapışmalı idilər. Onlarda nə önə keçməməli idilər, nə də arxada qalmamalı idilər. Çünki onlar eyni həqiqətdilər. Onlar bir və yaxud da bir həqiqətin İki tərəfi idilər. Yəni Allahdan gələn həqiqət həm Quran və həm onun təfsir müfəssirləri, təfsirçiləri tərəfindən bəyan olunmalıdır. Ona görə də müsəlmanlar Əhl-i Beyt imamlarının ətəyindən möhkəm yapışmalı idilər. Ona görə də Peyğəmbər sallallahu dəfələrlə bir neçə yerdə, xüsusən də Qədirxumda buyurdu ki, mən sizin aranızda iki qiymətli əmanət qoyub gedirəm. Allahın kitabı olan Quran və itirətim olan Əhl-i Beyt ki, bunu da dediyim kimi Əhl-i Sünnət kitablarında da mötəbər hədisdir deyə Əhl-i Sünnət kitablarında da yer almaqdadır. Bir hədisi də sizin üçün oxumaq istəyirəm. Bu da Səfinə hədisidir, Nuhun gəmisi hədisidir. Peyğəmbər sallallahu buyurmuşdu ki, Əbu Zər Ğəffarı nəql eləyir ki, Peyğəmbər buyurmuşdu ki, mənim Əhl-i Beytim Nuhun gəmisi kimidir. Bu da hər iki məzhəbin kitablarında nəql olunan hədisdir və imamət barəsində olan həqiqətləri özündə cəmləyir. Buyurmuşdu ki, mənim Əhl-i Beytim Nuhun gəmisi kimidir. Kim bu gəmiyə minsə nicat tapacaq? Hər kəs bu cəmiyə minsə nicat tapacaq və hər kəs ondan uzaq düşsə həlak olacaq. Peyğəmbər ki, müsəlmanlara digər əvvəlki peyğəmbərlərin hadisələrindən, qissələrindən ki, danışırdı. Təbii ki, Nuhun hadisəsindən də danışmışdı və orada çox incə nüanslar vardı. Quran da bunlara gətirir ki, orada hər kəs Nuhun gəmisinə mindisə nicat tapdı. Hətta Nuhun oğlu böyük bir dağa sığınırdı və Həzrət Nuh onu çağıranda o deyirdi ki, mən böyük bir dağa sığınmışam, yəni su bura qədər gələ bilməz. Ancaq Quran da orada diqqətə çəkir ki, ancaq Peyğəmbərin gəmisinə kim mindisə o nicat tapdı. Su o qədər qalxdı ki, gəmidən başqa heç bir yerdə sığınacaq yeri olmadı. Peyğəmbər bax bu incə nöqtə ilə, yəni bu hədislə bir məsələni gündəmdə saxlamaq istəyir ki, kim mənim Əhl-i Beytimə sarılsa, onların dediklərini yerinə yetirsə, onlar nicat tapacaqlar, başqaları yox. Çünki bilirsiniz, Peyğəmbər nəuzubillah təəssüb keçlikdən demirdi ki, biz bunları yaxşı bilirik. Onlar imamət məqamında olan bir kəsidilər və Peyğəmbərin özündən əlavə onların özlərinin də bir kimlikləri vardı, imamətləri vardı və onlar Allahın höccəti olmağa layiq bir kəsləri idilər. Təbii ki, Allahla insanlar arasında olan höccət mütləq belə deyək, insanlar üçün zəruridir. Yəni, insanlar mütləq bunun vasitəsi ilə Allahı tanıya bilərlər, öz vəzifələrini anlaya bilərlər, həqiqətlərdən xəbərdar ola bilərlər, zamaniyə uyğun dini, belə deyək, dini anlada bilərlər və insanlar da məhz bu yolla kəmala çata bilərlər. Yoxsa əgər bunlar olmasa, bu həqiqətlər, zamanən imamları bu həqiqətlər gündəmdə olmasa, bunlar öz imamətlərini edə bilməsələr, təbii ki, insanlar düzgün dini anlamayacaqlar, düzgün əməl etməyəcəklər və düzgün əməl etməyən kəs təbii ki, nicat tapmayacaq. Ona görə Peyğəmbər çox incə bir şəkildə buyurur ki, mənim Əhl-i Beytim Nuhun gəmisi kimidir. Hər kəs bu gəmiyə minsə nicat tapacaq. Hər kəs minsə o nicat tapacaq. Minməsə nicat tapmayacaq. Bu da Peyğəmbərdən digər bir hədis. 12 imam başlığı altında olan hədislər də mövcuddur. Səhih Buxarıda, Səhih Tirmizidə, Səhih Müslümdə, Səhih Əbi Davudda, Müsnədə Əhməddə və digər Əhl-i Sünnə kitablarında da bu barədə vardır. Mən misal üçün oxuyum sizə Səhih Buxarı 109-da, səhifə 100-də. Buyurur ki, həmin Səhih Buxarı kitabında Əhl-i Sünnətin tanınmış kitabıdır. Buyurur ki, Cabir ibn-i Sümrət adında bir kəs deyir ki, Peyğəmbərdən eşitdim ki, Həzrət buyurdu ki, məndən sonra 12 xəlifə olacaq. Bunun ardınca bir cümlə dedi, mən onu eşitmədim. Atamdan soruşdum, atam dedi ki, buyurdu ki, onların hamısı da Qureyşdəndir.
Yəni 12 imam haqqında artıq hədislərə keçirik. Peyğəmbərdən 12 imam, 12 xəlifə başlıqlı hədislər də var ki, bax biri Səhih-i Buxaridədir. Səhih-i Müslümdə isə belə nəql olunur həmin hadisə ki, Cabir deyir ki, mən Peyğəmbərdən eşitdim ki, əlbəttə başqa hədisdir bu, amma Səhih-i Müslümdə nəql olunur, eyni məzmunlu hədisdir. Cabir deyir ki, mən Peyğəmbərdən eşitdim ki, İslam 12 imam xəlifəlik edənə qədər əziz olacaq. Sonra deyir, bir söz dedi, mən eyni hədisdir bu. Bu eyni hədisdir. Eyni hədisdir buyurdu ki, bir söz dedi, mən başa düşmədim. Sonra isə atam buyurdu ki, onların hamısı da Qureyşdəndir. Onların hamısı Qureyşdəndir. Yəni eyni hədisi həm Səhih Buxari, həm Səhih Müslüm gətirir. Bir azca fərqliliyi vardır ki, ikinci hədisdə buyurur ki, 12 xəlifə, 12 nəfər, 12 imam xəlifəlik edənə qədər İslam izzətli olacaq. Hətta Müsnədi Əhmədi Həmbəlidə də gətirir ki, Abdullah ibn Mənsuddan rəvayət edir ki, Peyğəmbərdən sonraki xəlifələr barəsində soruşanda buyurdu ki, onlar da eyni ilə Bəni İsrailin başçıları kimi 12 nəfər olacaqlar. Bax, bu da 12 imam başlıqlı hədislər ki, Əhl-i Sünnətin kitablarında bu hədislər də vardır. Və maraqlı tərəfi budur ki, biz əgər Əhl-i Sünnətdən soruşsaq ki, bəs bu 12 nəfər kimlərdir? 12 nəfər kimlərdir? Onlar müxtəlif sözlər deyəcəklər. Hətta bəzilər deyirlər ki, 4 xəlifə və qalanları isə gələcəkdə gələcək, bax belə. Amma biz araşdırmada aparsaq, deyə bilərik ki, 4 xəlifə, 12 nəfəri nə əvvəlki 4 xəlifəni ora aid eləmək olmur, nə Bəni Üməyyəni ora aid eləmək olmur, çünki Bəni Üməyyə 4-dən 12-dən çox idi, nə Bəni Abbası ora aid eləmək olmur, onlar da 12-dən çox idi. Və Bəni Üməyyədə Yezid, Maviyyə kimi, Bəni Abbasda ki, Bəni Abbasın ki, ilə hamısı demək olar ki, zalim, zülümkar idi. Bunları hansı izzətdən söhbət gedə bilər ki, hədis buyurur ki, onların, Peyğəmbər buyurur ki, onların hakimiyyəti ilə, onların imamlığı ilə İslam izzətə çatacaq. Təbii ki, o heç bir rəqəm Əhl-i Beytin, Peyğəmbər buyuran, Peyğəmbər Əhl-i Beytindən olan 12 imamdan başqası ilə uyğun gəlmir. Yenə deyirəm ki, bu hədislər Əhl-i Sünnətin kitablarındadır və Peyğəmbər özü buyurub ki, məndən sonra 12 imam olacaq və yaxud da başqa bir hədisdə ki, 12 imamın varlığı ilə İslam izzətə çatacaq və bu 12 rəqəmini biz heç bir, belə deyə, Əhl-i Sünnət heç bir vəzlə bu 12 rəqəmini düzəldə bilmir. Ki, heç nəyə də uyğun gəlmir. Təbii ki, Şiə məzhəbində olan 12 imamdan başqa. Başqa bir hədis də var ki, bu hədisdə hətta imamların adları da gəlib. Əlbəttə, belə hədislər də çoxdur. Biri türkiyəli alim, Əhl-i Sünnət alimi Şeyx Süleyman Qunduzidir. O, özünün bir məşhur kitabı var, Yənabül Məvəddə kitabı var. Orada buyurur ki, Peyğəmbərdən buyurur ki, nəsl adında bir yahudi Peyğəmbərin yanına gəldi. Soruşdu ki, Peyğəmbər, səndən sonra sənin canişinlərin kimdir? Yəni, Peyğəmbərin xəlifəsi və canişi barəsində soruşdu. Peyğəmbər buyurur ki, məndən sonra canişinim Əli ibn Əbi Talibdir. Ondan sonra oğlu Həsən, ondan sonra da oğlu Hüseyn, ondan sonra Hüseynin 9 övladıdır. Deyir, o yahudi xahiş elədi ki, o birisilərin də adlarını mənə deyərsən, xahiş eləyirəm mənə deyir. Peyğəmbər ondan sonra da o birisilərin hamısının bir-bir adını çəkdi. Mən burada vaxt getməsin deyə onların adını çəkmirəm. Və həmin kitabda, alim buyurur ki, həmin kitabda digər həmin kitabda Peyğəmbərdən digər hədislərdən nəql eləyir həmin Şeyx Süleyman Qunduzi və orada da hətta Həzrəti Məhdi əleyhissalam barəsində Peyğəmbərin söz açdığını deyir. 12-ci imama çatanda onun barəsində buyurur ki, bu da adı mənim adımla eynidir və o gələndə gələcək və yer üzü fəsadla dolduğu kimi yer üzünü
asayişlə bərpa edəcək. Bax, bu hədisi də həmin o alim öz kitabında gətirib. Bu da imamların adları çəkilən hədislər ki, mən sizə əhl-i sünnət kitablarından çəkdim bunları. Təbii ki, şiələrin kitablarındakı bu əqidələrdir deyə nə qədər desəz imamlardan bu barədə hədislər vardır. Ancaq mən istəyirəm ki, dərsimizdə mötəbər hədislərdən danışaq. Xüsusən də əhl-i sünnətin öz kitablarında olan hədislərdən danışaq. Sonuncu bir hədisi də oxuyuram sizin üçün. Bu hədisdə əhl-i sünnət mötəbər hədisidir. Əhl-i sünnət kitablarında yer almaqdadır. Peyğəmbər buyurur ki, hər kəs ölsə, zəmanəsinin imamını tanımasa, yəni zəmanəsinin imamını tanımadan ölsə, elə bil cahilliyyət dövründəki kimi ölüb. Cahiliyyət dövrü, yəni Peyğəmbərdən əvvəlki dövr ki, onlar bütpərəs idilər, onlar qız uşaqlarını öldürürdülər, onlar müxtəlif haram işlərlə, günah işlərlə məşğul olurdular. Peyğəmbər buyurur ki, hər kəs ölsə və zəmanəsinin imamını tanımasa, elə bil cahiliyyət dövründəki kimi. Bu hədis də Əhl-i sünnət kitablarında yer almaqdadır. Çünki möhtəbər bir hədisdir. Siz özünüz də araşdırsanız bunu bilə bilərsiniz, görə bilərsiniz. Və burada da biz yenə sual veririk ki, hər zamanın imamı kimdir? Hər zamanın imamı kimdir ki, onu tanımadan insan ölsə, cahiliyyət dövründəki kimidir? Görəsən, hər zamanın imamından məqsəd həmin o İslam xəlifələrdir. Yəni, Peyğəmbərin xilafətində oturanlardır. Ki Yezid ona aiddir, Muaviyyə, Bəni Üməyyənin xəlifələri, Bəni Abbasın xəlifələri. Görəsən buna aiddir, yoxsa hər zamanın imamı, hər zamanın imamı həmin o Əhl-i Beytdən olan 12 nəfərdir. Bax, bunlar müzakirə mövzularıdır, bunlar düşünməyə dəyən mövzulardır və hər kəs insafla və təəssübkeşlikdən uzaq şəkildə tarixi araşdırsa, bu məsələləri diqqət eləsə, yəqin ki, 12 imamın Peyğəmbər Əhl-i Beytindən olan 12 kəsin, 12 nəfərin imaməti onun üçün aydın şəkildə sabit olar. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə görüşənə dək. Sağ olun.